ölkə başçısı bilsin ki, mənim kimi insanların oğlanları getdi o Qarabağı xilas elədi. Onların o aliqarx balaları getmədi. Kanalımıza Səbirabad rayon sakini fermer Nazim Fərzəliyə müraciət edərək deyir ki, o pambıqçılıqla məşğul olur və hektarlarla ərazidə pambıq əkir. Bildirir ki, MKT, Piagro və Azərpambıqla müqaviləsi var. Əkin üçün dərman almağa gələndə isə bu zavodlar fərqli qiymətlərə toxum və dərman vasitələr satdığını deyir. Əsasən də MKT, MMC-nin baha satdığını vurgulayır. Məsələ ilə bağlı aidiyyatlı qurumlara müraciət etdikdə isə onlar özəl şirkətdir, biz qarışa bilmərik cavabını aldığını dediklərini qeyd edir. Fermer onu da əlavə edir ki, subsidiya almaq istəsələr də müxtəlif bəhanələrlə o pulu da vermirlər. Fermer pambıqçılığa dəstək verilməsini, qiymətlərin münasib olmasını və bu şirkətlərin qiymət bağlaşmasının qarşısının alınmasını ölkə başçısı İlham Əliyevdən xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən işitək. Fərzəliyev Nazim Güloğlan oğlu, Savrovodan Şəhriyar kənd sakini. Mən fermerəm, kənd təsərrüfatıyla məşğulam, əkinim bostancılıq, pambıqçılıq, bir də bağçılıqdır. Deməli, bizim burada əsas məsələmiz odur ki, bizə, mən hər üç zavodla MKT, Piagro və Azərpambıq, üçü ilə də müqaviləçiyəm. Zavodlar fərqli olaraq qiymətdə bizə toxum, bir də dava dərman satırlar da, petisidir. Məsələn, birinci elə MKT-dən götürək. MKT mənə 5 manat 11 qəpiyə, bax, qəbzi verib, 5 manat 11 qəpiydən toxumu satıb. Gəlib son hesab vurulanda, son hesaba gələndə 5 manat 50 qəpiyə hesabı vurublar. 5 manat 50 qəpiydən hesablayıblar. Deyirəm, bu niyə belədir? Deyir, o bizim alış qiymətimizdir. Deyirəm. O bizim alış qiymətimizdir, bu da satış qiymətimizdir. MKT-nin dediyi söz. Və dava dərmana keçəndə, dərmanlar da, məsələn, 1 hektarlıq koragen, sofka dərmanı satıblar. Deməli, litrin 375, o da 5 hektarlıqdır. Yəni, indi bölgə eləyə bilmədim. Onda vurulması 15 manat. Bu qiymətdən satılır. Surrender dərmanı, bunlar satıb bizə 46 manat 20 qəpiyə, amma Piagro satır 31 manat 60 qəpiyə. Niyə görə bu fərqli olur? Danışanda da deyirlər, hər şey bazar iqtisadiyyatı. Bu da bazar iqtisadiyyatı. Ölkə daxilində 15 manat fərqi ilə gedir. Və biz bu dava dərmanı müxtəlif qiymətlərdə baha alırıq. Həmin dava dərmanların keyfiyyəti yoxdur. Vururuq, heç bir nəticəsini görə bilmirik. Həmin o dərmanları hardan alırsınız? Biz onu bazardan da alırıq, bunların özlərindən də alırıq. MTK MMC-də. MKT, Piagro, bir də Azərpambıq. Keçmiş CTS gedirdi, indi Azərpambıqdır. Piagro 31 manat 60 qəpiyə satır, MKT satır 46 manat 20 qəpiyə dərmanı. Koragen-i satır litrin 375 manata. Niyə MKT, MMC baha qiymətdə və göstərdiyiniz qiymət aralarında elə fərq var? Mən onu tam dəqiqləşdirə bilmirəm. Kənd təsərrüfatına da zəng edib, suallar verdik. Dedi, bizə aidiyyəti yoxdur. Biz onların işinə qarışa bilmərik. Niyə? Güyə onlar özəl şirkətdir. Biz də deyirik ki, yaxşı, bu kənd təsərrüfatı niyə bizim işimizə köməkliyi eləmir? Nə içindir bu? Suyu deyirsən, deyir, biz sua qarışmırıq. Onu deyirsən, buna qarışmırıq. O gün də, dünən də nazir gəlib, bir nəfər, bu boyda rayonda bir nəfərin işi üçün gəlib. Bir nəfər içindir bu nazir. Gəlsin bizi dinləyədi. Mən dünənləri saat 3-ə kimi oturub gözləmişəm daim idarəsində. Dövlət o gəlib çıxmadı ora. Sonra da çıxdı, gəldi, indi bilmədik. Yəni qəbula da yazılmadı. Onlar bir də ki subsidiya verilməsində mən 31-də vaxt bitib, ayın 2-si gedmişəm deyib gecikmisiniz. Qəbul eləməyiblər, sonra gedmişəm təkrar əkinsin, deyibsiniz, əvvəlin əkməmsiniz, indi də verə bilmərik. Yəni, subsidiyadan da məhrum olmuşuq. Sonra bunların artırdığı qiymətlər,
yəni yanacaqla bağlı olan qiymətlərdə artırma eləyə bilər. Hər hektara 5 manatdan artım, 7 manat fərqi ilə artım, yəni 33 manat şum idi, bu günləri 40 manat eləyə bilər. Sonra 12 manat kultivasiya idi, 17 manat eləyə bilər. 10 manat zəhər vurmaq idi, 15 manat eləyə bilər. 110 manat yığım idi, bu günləri 140 manat eləyə bilər. Bunlar dövlət tərəfindən tarif şurası təyin edib. Yəni bizim bu günləri hər hektara 250-300 manat miqdarında bizdə artım olub. Amma bizim pambığı artırıblar 5 qəpik. 5 qəpik də bu 30 sentner götürsək 150 manat bunlar bizə pul verir. Nəticədə bunlar bizə ziyan vurmuş olur. Biz də hara deyirik? Deyir, özəldir, biz buna baxa bilmərik. Respublikada tarif şurası hər şeyi hesablayırsa, niyə görə bu kətçiyə bir qiymət verilmir? Bir ildə ora mən su ala bilmirəm. Deyirlər ki, pambıq. Biz bir nömrəli pambığı yönəldirik. İndi bu gün də deyirik ki, pambığın qiyməti qalxsın. Deyir, dünya bazarında pambıq gedmir. Əgər dünya bazarında pambıq gedmir, bu dövlətə xeyir vermirsə, vətəndaşa xeyir vermirsə, bu niyə strateji məhsul sayılır? Həmin bu məhsula görə biz digər əkinlərimizi məhv eləyirik. Su vermirlər, məhv olub. 500 ağacım yanıb orada. Biz ölkə prezidentinə müraciət eləyirik ki, ölkə prezidentindən əvvəla birinci növbədə ölkə başçımız olduğuna görə biz ondan xahiş edirik. İkinci növbədə deyirik ki, ölkə başçısı bilsin ki, bizim həmin bax, bu mənim kimi insanların oğlanları getdi o Qarabağı xilas elədi. Onların o aliqarx balaları getmədi.